Saçın yağlanmasının əsas səbəbi baş dərisində olan piy vəzlərinin həddən artıq yağ ifraz etməsidir. Əslində bu proses, yəni saçın yağlanması prosesi normal prosesdir. Amma bəzən olur ki, saç yağlanması həddən artıq baş verir. Bu zaman biz bahalı şampunlara və bahalı baxım vasitələrinə üz tuturuq. Amma problemin həlli ucuz və sadədir. Əlimdə gördüyünüz Salicyl Plus spreyi həftədə 2 dəfə saç dərisinə 2 püskürtmədən istifadə edib tam yedizdirilənə kimi masaj etsəz, məhsulun tərkibindəki salisil asid turşusu saç diblərində olan yağlanmanı tədricən azaldacaq və son qoyacaq. Bəs niyə Salicyl yox, məhz Salicyl Plus? Çünki Salicyl Plus'un tərkibində olan dexpantanol baş dərisinin qurumasının qarşısını alır və saç dərisini nəm saxlayır. Məhsul ölkədə bütün apteklərdə satışda mövcuddur, alıb istifadə edə bilərsiniz. Bu kimi videoların davamı üçün səhifəmizi takib etməyi unutmayın.